Salam əziz oxucular, videoya xoş gəlmişsiniz. Bugün 15 apreldir, artıq imtihana bir gün qalıb. Ənənəvi olaraq yenə şans videomuzda qarşınızdayıq. 3 şans videomuz olacaq bu. Birincisidir, sırasıyla o birləri də yükləyəcəm. Çox uzatmadan 3 dənə buradan götürüm. Yaxşıca qarışdırdım, yenə də biraz qarışdırıb çıxarıram. 3 dənə, 4 dənə, 1 dənə də bunu götürək, 5 dənə. Görək nə var? 6, 19, 21... 13, 3. Əla. Başlayaq 3-cü sualdan. Hə, bu tip suala baxmışdıq. Bu biraz asan tipli suallardandır. Fx dediyi üçün bura F3 yazıram. Baxın, x-in yerinə 3 yazıb. Mən də nə edəcəm? Burada 3 yazacağım x-in yerinə. Plus 2, 15, plus 2, 17. Bu sadə sual idi. Sonra 13. 13-ü dərə verəm. 9, 6 var bundan əvvəl. 6-ya baxaq. Deyir ki, 2 oxşar üç bucağın tərəfləri nisbəti 6/7 olarsa, onların uyğun olaraq perimetrləri nisbətini tapın. Bu tip sual düşmüşdü keçən dəfəki buraxılışa. Nə edirik burada? Demişdi ki, tərəflərin nisbəti, medianların nisbəti, sonra nə var hamısını yazaq. M1/2, əvvəl tərəflərin nisbəti A1/2, medianların nisbəti, tən bölənlərin nisbəti, hündürlüklərin nisbəti, perimetrlərin nisbəti. Hamısı bunlar bir-birinə bərabər olur. Bir dənə nə fərqlənir? Sahənin nisbəti olur K kvadrat. Bunlar K ilə olur. Məsələn, biri o birindən 2 dəfə böyükdürsə, hamısı bir-birindən 2 dəfə böyükdür. Sahələr isə bir-birindən 4 dəfə böyük olacaq. Ona görə K kvadrat yazmışam. Həcmdə nə olurdu? Kubu ilə. K kub. 2 dəfə böyüksə, həcm 8 dəfə böyük olacaq. Mənə deyir ki, 6/7 nisbəti olarsa, ondan uyğun olaraq perimetrin nisbəti o da 6/7 olacaq. Çünki perimetrlər də eynidir. Sahə nisbəti nə olardı? 36/49 olardı. Sonra nə var burada? 13-cü suala baxaq. 13-cü sualda bizə 13-də nə deyir? Aha, çoxluqlar verilib. Deyir ki, A-nı B-ni C-ni vermişəm. B, deməli, A-dan B-ni çıx və C ilə kəsişdir. A-dan B-ni çıxanda nə olacaq? Orta olanlar silinib gedəcək. Yəni, kəsməni atırıq. Burada yazaq. A-dan B-ni çıxıram. Məsələn, 2-ni buradan çıxa bilirəm. 5-i. Yox, belə baxın. A-ya baxırıq burada. Daha yaxşı olar. Məsələn, 2-yə baxdım. 2-ni apara bilər bu B. 3-ə baxıram. 3 bunda yoxsa 3-ü apara bilməz. 4-ə baxıram. 4 yoxdur. 4 yerində qalır. 7 yoxdur. Yerində qalır. 8-i bax. Fərqdən çıxıb aparacaq, 10-u aparacaq, 12-ni aparacaq, 17 də qaldı. Bu oldu mənim açıq B. İndi mənə deyir ki, C ilə kəsişdir. C ilə ortaq nə var? 1 yoxdur, 3 var. 3 var, 7 var, bir də 17 var. Qutardır. Bəs mənə nə deyir ki, N. N nə deməkdir? Sayı deməkdir. Onda 3 dənə A variantı. Hələ ki, çətin suallar yoxdur. Ona görə bir dənə əlavə suala baxacağım. Sonra 19 idi. Aha, 19-a və 21-ə baxaq. 19-a deyir ki, 4x çıx 1 bərabər 29. Bunu da həll eləyək də düşüb. 4x çıx 1 bərabər 29. Nə edirik bu suallarda? 1-i atırıq bərabərliyin sağ tərəfinə. 29 plus 1, yəni olur 30. 4x 30-sa x bərabərdir 30/4. Bu da olacaq 7 tam 10-da 5. Yəni B variantı. Son olaraq 21-ə baxırıq. 20-də deyir ki, 5/11 kəsini sonsuz dövrü onu kəsəcəkində göstərir. Bunu da göstərmək üçün nə edirsiniz? Bunu bölməlisiniz. Yaxud bölmədən də eləyə bilərsiniz. Nə edə bilərsiniz? Baxın, bu 11-də 5 deyil. Bunu vururam nəyə? 9-a vururam. Olur 99-da 45. Bu da nə deməkdir? 0/4-də 45. Nə edirdik? Dövrdəki hər bir rəqəmə görə məxrəcə 9 yazırdı. Bu da onun yazılmış formasıdır. Bu cür də eləyə bilərsiniz. 5-i 11-ə də bölüb cavabı tapa bilərsiniz. Burada belə olacaq. Deməli, 0 tam 45, 45, 45 deyə davam edəcək. Biləcəksiniz ki, dövrdə 45-dir. Daha çətin yoldur. İndi belə eləyək. Video da çox qısa oldu. Suallar da çox asan oldu elə bilirəm. Hamısına da baxdıq. Biraz gəlin çətin suallardan baxaq. Sən burada faiz məsələsinə baxaq. Bir də 26-ya baxaq əvvəl, sonra keçək. 26-da bizə deyir ki, tərəfləri 8 və 17 olan bərabər yanlı üçsalın perimetrini tapın. Nə demişdi? Burada üçsal bərabərsizliyindən istifadə edirsiniz. Yəni bunun tərəfləri məsələn ya 8, 8, 17-dir, ya da nədir? 17, 17, 8-dir. Axı, iki tərəfini verib, bilirəm ki, ikisi bərabərdir, bərabər yanlı olduğu üçün. Bunlardan biri mümkün deyil. Hansı mümkündür? Bu mümkün deyil. Çünki 8 + 8, 16. İki tərəfin cəmi hökmən üçüncüdən böyük olmalıdır. Burada isə bu şərt ödənir. Demək ki, mənim üç bucağım budur. Bu deyil, belə bir üç bucaq yoxdur. O da necə idi? Burada mənə bir S tərəfi yazsam, A plus B-dən kiçik olmalıdır. Modulda A minus B-dən isə böyük olmalıdır. Üç bucaq bərabərsizliyi budur. İki dənə tərəfi qoyub yoxlaya bilərsiniz. Burada da mənə cavab nə olacaq? Bərabərin şu an perimetrini tapın. Perimetr 34 + 8. Bu da olacaq 42. Y variantı
Başka da burada bir tane de bu suala bakar. Bana deyir ki, ara getdi o. Nemli 40% olan 150 ton ağac qurudulduqdan sonra 100 ton oldu. Qurudulmuş ağacın nemliyi neçə faiz oldu? Bu bəzən uşaqlara qəribə gəlir ki, da bu ağacı qurutmuşsansa nəmliyi qalmadı ki 0% olacaq. Amma elə deyil. Yəni tam qurumayıb. Nəmli 40% olan 150 ton ağac var. Düzdür. Bunun nə qədəri yaşdı onu tapaq. Yəni sırf nəmdir. Qupquru hissəsi kənara qoyuram. Necə eləyəcəm? 40%-ni bundan çıxmalıyam. Onu da elə vururam 60%-ə. 40% nəmlidirsə 60% qupqurudur. Burada ixtisar apardım 90 oldu. Deməli bu 90'ı qurudu, amma quruduqdan sonra 100 ton olub. Deməli hələ bir az da nəmliliyi qalıb. Bəs o nəmliliyi nə qədərdi? 100 tonun nə qədəri nəmli oldu? 10. Axı 90'ı qupquru idi. Vurulsun 100 oldu 10%. Maraqlı bir sualdır. Bir də diqqətlə baxın buna. 150'nin əvvəlcə 60%-ni tapdım. Çünki 40% nəmli idi, 60% qupquru idi. 90'ı bunun qupqurudu. Amma quruduqdan sonra 100 ton olub. Deməli hələ də 10% nəmli imiş. Sonra nəyə baxacaqdıq? Aha, burada baxaq. 20-ci sual, ehtimal sualı. Bu tip suallardan izləməmişik. İlk 20 natural ədəd içərisində təsadüfən seçilmiş bir ədədin sadə ədəd olması hadisəsinin ehtimalını tapın. Deməli, nə edir burada? 20 dənə natural ədədimiz var. Bütün hallar. Sadələri hansıdır? 1 sadə deyil, 2. 2 deyib 3 yazıram. 2, 3, 4 olmaz, 5, 6 olmaz, 7, 8 olmaz, 9 da olmaz. 11, 12, 13... 14 olmaz, 15, 16, 17, bir de 19. Ne kadar oldu? 1, 2, 3, 4, 5, 6, 7, 8 tane. 20'de 8, yani 10'da 4 ihtimal. İxtisar apardım. Sonra 43'e bakalım. 43 ədədi, kök altında 43 ədədi, 2 tam ədədi arasında yerleşir. Hansı 2 tam ədədi bunlar? Deməli, neyi neyilik? Belə ki, kökdə 43 var, bu kökdən çıxmır. Amma bundan böyük nə var? Kökdə 49 var, tam ədəddən söhbət gedirsə. Bundan 7 çıxacaq. Kökdə 43-də kiçik nə var? Kökdə 36 var. Bundan da 6 çıxacaq. 6 və 7 arasında başqa bir ədəd yoxdur. Deməli, cavab C variantı. Başqa bir şey qalmadı. Hamısına baxmayaq. Yoxsa bunun şansla bir əlaqəsi qalmadı. Hamısını demək olar ki, baxdıq maraqlı suallara. Eybi yox, baxaq. Bir dənə də 5-ci suala baxaq. Bununla da yekunlaşdıraq. Bir boru hovuzu 6 saata doldurur. Digəri isə 7 saata boşaldır. İki boru eyni zamanda işləsə hovuz neçə saata dolar? Biri 6 saata doldurur. Demək ki, 1 saata bunun 1/6 birini doldurur. Bu biri isə 7 saata boşaldırsa, 1 saata bunun 1/7 birini boşaldır. Bunu hesablayaq. 42-də orta məxrəcə gətirirəm. Bunu 7-yə, bunu 6-ya vuracaqsınız. Olacaq 42-də 1. Deməli bunu 42-yə vuranda olacaq tam. Yəni tam da olacaq. Burdan açsaq 42 saat D variantı. Belə, 4-cü sual da çox çətindir. Çevrəyə aid olanları seçin. Hardan bilim, vətər idi, diametr idi. Median da bəlkə çevir. 1-2. Y variantı bu qədər. Sağ olun, sağlıqla qalın. Birazdan görüşəcəyik. Bir neçə saatdan sonra ikinci videomu paylaşacağım.